Zaqatalada fəaliyyət göstərən daş istehsalı sexində yanğın baş verib. Axşam saatlarında rayonun Yuxarı Tala kəndində rayon sakini Sərxan Orucovun icarəyə götürdüyü ümumi sahəsi 300 kvadrat metr olan daş istehsal edən sexdə yanğın baş verib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Zaqatala rayon dövlət yanğından mühafizə hissəsinin 2 yanğın söndürən maşını və şəxsi heyəti cəlb edilib. Yanğın nəticəsində sexin çardaq hissəsinin 50 kvadrat metrlik sahəsinin yanar konstruksiyaları yanaraq yararsala düşüb. Yanğın zamanı sexdə işləyən fəhlələrdən xəsarət alan olmayıb. Faktla bağlı araşdırma aparılır.